Bir neçə ildir Kür çayında suyun səviyyəsinin aşağı düşməsi dəniz suyunun Salyan rayonu ərazisinə dək irəlləməsinə səbəb olub. Nəticədə Neftçala və Salyan rayonunda içməli su problemi yaranıb. Son günlər düşən intensiv yağışlarsa Kürdə sululuğu yenidən artırıb. Son günlər yağan intensiv yağış Kür çayında sululuğu yenidən artırıb. Kürün dənizə doğru axını intensivləşdiyindən çayın suyunda şirinləşmə müşahidə olunur. Bu isə son illər Kürdə suyun səviyyəsinin aşağı düşməsindən əziyyət çəkən sakinləri sevindirir. Təsərrüfat mövsümü ərəfəsində yağan intensiv yağışlar bu sahədəki problemləri aradan qaldıracaq. Təsərrüfatda demək, Kürün suyundan istifadə etmək olar. Demək, əkin sahələrin, sonra heyvanların suvarılmasında, ağacların suvarılmasında, əkin sahələrin suvarılmasında artıq şirin sudan istifadə etmək üçün yaxşı imkan yaranmışdır. Yağıntıların mütəmadi olaraq artması vəziyyəti xeyli dəyişmişdir. Hazırda Kürün deltasına qədər şirin su səviyyəsi artmaqdadır. Bu bizim hamımızı sevindirir. Suvarma üçün suyun səviyyəsinin yuxarı olması özü böyük əhəmiyyətli bir işdir. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev deyir ki, çaylarda sululuğun artması martın 2-ci 10 günlüyündə ölkə ərazisində hava şəraitinin yağıntılı keçməsinin nəticəsidir. Düşən yağıntının miqdarı bəzi rayonlarda aylıq normadan çox olub. Bu isə Kürün aşağı axınında da suyun artmasına təsir göstərib. Kür çayının aşağı axınında suyun səviyyəsi mart ayının əvvəlində müşahidə olunan minimal səviyyələrdən xeyli yüksək olaraq Yevlax məntəqəsində 22 sm, Zərdafda 82, Surrada 123, Şirvanda 108, Salyanda 118, Bankədə 37 sm, Kür çayına tökülən Araz çayında isə 63 sm çox olmuşdur. Dağlarda qarın tədricən əriməsi və yağan yağışlarla əlaqədar çaylarda, o cümlədən Kürə tökülən çaylarda sululuğun artımı gözlənilir. Baş hidroloq qeyd etdi ki, çayda suyun həcmi orta hesabla 3,5 dəfə artıb. Firqət Əhmədov, Əhməd Məmmədov, ATV Xəbər.